Hava şəraiti bugün necə olacaq? Təbii ki, telefonlarımızdan da baxırıq, məlumatlı oluruq. Amma bir var, ümumi yanaşma edək. Həmişə də düzgün məlumat. Ona görə deyirəm ki, ümumi yanaşma etmək lazım, bilmək lazımdır ki, haradan hansı siklon daxil olur, nə hava, hansı hava şəraiti bizi gözləyir. Ona görə də havanı Nigardan soruşmaq lazımdır. Nigardan soruşaq da. Ən doğrusunu Nigar bilir ki, Nigar Eynullayeva bizim əziz, gözəl həmkarımız hazırda bağlantıdadır və doğru xəbəri bizə o çatdıracaq, əziz dostlar. Hava necə olacaq? Həftə sonu gedə biləcəksiniz dənizə yoxsa yox? Belə deyilsək çətinin, amma yenə də baxaq da. Səlam. Nigar, sabahın xeyir olsun, buyur. Aynur Abasağa. Xoş gördün, Nigar. Bugün sizi Milli Hidrometeorologiya Xidmətindən salamlayıram. Təbii ki, bura gəlmə məqsədim də bəllidir. Həftə sonudur. Həftə sonundan bağlı hər kəsin bir planı var. Kimi gəzməyə, kimi dənizə, kimi isə bağa və digər istirahat məkanlarını üstür. Bəs hava şəraiti necə olacaq? Biz planlarımızda təxirə salaq, yoxsa olduğu kimi icra edək. Bütün bunlarla bağlı müsahibim danışacaq. Bəzən biz planlarımızı ani hava şəraitinə görə qururuq və düşünürük ki, bu həftə sonu istirahətə gedəcək, amma görür ki, hava küləklidir. Bəs bugün və sabah və digər istirahət günü hava necə olacaq bununla bağlı? Milli Hidrometeorologiya Xidmətinin rəis mavini Gülnarə xanım bu haqda bizə danışacaq. Salam, Gülnarə xanım. Salam, səbəhiniz xeyir. Bəli, qeyd edim ki, bugün eyni zamanda da həftə sonu Bakı və Abşeron yarımadasında bizi deməli hava şəraiti, deyək ki, isti hava şəraiti gözləyir. Əsasən buludlu hava şəraiti olacaqdır. Lakin temperatur 32-36 dərəcə arasında dəyişəcəkdir. Eyni zamanda zəif şimal şərq küləyi biz gözləyirik ki, küləyin sürəti 7-12 metr saniyə, bəzən isə 16 metr saniyə qədər çatacaqdır. Lakin 13-14-ü səhər saatlarında şəhər ətrafı ərazilərdə biz qısa müddətli yağıntının olacağını da proqnozlaşdırılıb. Eyni zamanda Azərbaycanın rayonlarında da bugün və həftə sonu əsasən buludlu hava şəraiti üstünlük təşkil edəcəkdir. Əsasən dağlıq və dağ ətəyi rayonlarımızda biz qısa müddətli də olsa yağıntıların olacağını gözləyirik. Yağıntılar əsasən leysan xarakterli olacağı və bəzi yüksək dağlıq ərazilərdə isə şimşək çaxacağı, eyni zamanda dolu düşəcəyi ehtimalı da vardır. Rayonlarımızda isə əsasən küləkli hava şəraitini biz gözləyirik. Qeyd etmək istərdim ki, 12-14-ü aralığında, iyul aralığında biz küləkli hava şəraiti ilə bağlı artıq öncədən xəbərdarlıq vermişik. Sarı və narıncı xəbərdarlığa uyğun olaraq küləklə bağlı xəbərdarlıqlar verilibdir ki, bu zaman sarı xəbərdarlığa əsasən küləyin sürəti 20 metr saniyədək olacaqdır. Lakin narıncı xəbərdarlığa əsasən ölkəmizin bəzi rayonlarında küləyin sürəti 25 metr saniyə qədər yüksələcəyi də gözlənilir. Yaxşı, bəs küləyə görə rəng şkalası nədir? Özünüz toxundunuz bu mövzuya. Bizə də maraqlıdır ki, bunun açıqlaması nədir? Bəli, qeyd edim ki, ölkəmizdə erkən xəbərdarlıq sisteminin inkişaf etdirilməsi, eyni zamanda beynəlxalq səviyyədə xəbərdarlıqlarımızın hazırlanması ilə bağlı bu bir artıq yenilikdir. Biz son dövrlər küləklə bağlı hava xəbərdarlığını rəng şkalasına görə artıq tərtib edirik. Yəni, rəng şkalası müxtəlif kontingentdən olan insanlar üçün daha asan başa düşüləndir və məqsəd budur ki, verilmiş xəbərdarlıqlara əhalinin diqqətini çəkmək və onların verilmiş bu xəbərdarlıqlar zamanı tövsiyələrə daha uyğun əməl etmələri üçün biz artıq rəng xəbərdarlığına keçmişik. Qısaca məlumat vermək istərdim ki, sarı, narıncı və qırmızı xəbərdarlıqlara görə biz külək xəbərdarlıqlarını tərtib edirik. Sarı xəbərdarlıq bu zaman infrastruktura olan orta risklər qiymətləndirir ki, bu təsnifatda küləyin sürəti 14 metr saniyədən 21 metr saniyədək olur. Artıq narıncı xəbərdarlıqda riskin yüksək olduğu qiymətləndirilir. Bu zaman küləyin sürəti 28 metr saniyədək olur. Bunlar daha, deyək ki, riskli sayılır. Növbəti isə qırmızı xəbərdarlıqdır ki, bu daha yüksək risk olduğunun göstəricisidir. Eyni zamanda dağıdıcı küləklərdir. Bu zaman küləyin sürəti 30 metr saniyədən yüksək olur. Buffer şkalası ilə bağlı qiymətləndirsək isə küləyin sürəti 11-12 bal olduğu qiymətləndirilir. Günarə xanım, yəni deyirsiniz ki, Bakıda yaşayanlar həftə sonu istirahət planlarını pozmasınlar. Bəli, istirahət planlarını pozmağa ehtiyac yoxdur. Buludlu da olsa, biz günəşli havanı, deyək ki, temperaturun yüksək olacağını gözləyirik. Yaxşı, bəs siz dediniz ki, bölgələrdə külək olacaq. Nə məsləhət görürsünüz? Bizim aparıcımız Aynur xanım Qubaya üst tutsun və yaxud da Abasağanı qonaq çağırsın, çağırmasın.
Məncə mümkündür qonaq çağırmaq olar. Çünki biz bəzi bölgələrdə dedik ki, sarı və narıncı xəbərdarlıqla vermişik və bu demək deyil ki, bütün gün ərzində küləyin sürəti 20 metr saniyə olacaq. Bəzi saatlarda küləyin güclənməsi, bəli, gözləniləndir. Yəni, bütün gün ərzində bu belə əhatə etməyəcək, gözlənilir. Yəni, rahatlıqla gedib sürət edə bilərlər. Yəqin eşitdiniz də dostlar. Bəli, bəli. Aynur, rahatlıqla Qubaya gedə bilərsən, Abasaranda qonaq çağıra bilərsən, amma bizi də unutma yəni. Sən bilirsən, sən ev yiyəsi kimi gələ bilərsən. Gözəl, gözəl. Təşəkkür edirik, Nigar. Çox sağ olun, ətraflı dolğun məlumata görə. Və məsələ odur ki, Aynur, artıq hava proqnozu da... Sağ olun, təşəkkür edirəm. Çox sağ olun, Nigar, çox sağ olun. Təşəkkür edirik, görüşmək ümidi ilə. Müsəlimlərə dərin təşəkkürümüzü bildiririk.